Bir qədər əvvəl anons etmişdim ki, bugünlərdə sizə təqdim edəcəyimiz bir sujet var. O sujeti elə bugün təqdim edəcəyik. Dərmanların əvəz edicilərinin alınması məsələsi. Aptekə gedirik, dərman soruşuruq, dərman tapılmır. Bəs başqa nə var? Aptekçi deyir ki, onun əvəzində bu var. Onun tərkibindən biz məlumatlıyıq mı? Demək olar ki, yeni tərkibdir. Bu əvəz edici təklifi o qədər artıb ki. Bəli. Aptekçi deyir ki, demək olar ki, yenidir, bir-iki komponent fərqi var. Bizim insanlar bunu, ümumiyyətlə, sıravi vətəndaşlar bu tibbi bilgi olduğu üçün məlumatsızdırlar. Bu nə qədər təsir edir bizim problemimizə, bizim xəstəliyimizə? Bununla bağlı araşdırma sujetimiz var. Baxaq. Bu dərmandan yoxdur. Əvəz edicisini verim. Apteka getdiyimiz zaman ən azı bir dəfə də olsun bu sözü eşitmişik. Dərmanın əvəz edicisini təklif ediblər. Əksər hallarda olur. Bəzi elə dərmanlar var ki, onlar tapılmır. Əvəz edici ilə əvəz etmək olur. Olub bilir. Alırsınız mı? Bəzən olur, aralan bəzən yox. Həkimlə məsləhət edib alırsınız yoxsa? Yox. Həmişə olur. Alırsınız mı? Hərdən alıram, hərdən yox. Həkim də xəstənin xəstəliyini xəstəyə izah eləməlidir və hansı dərmanı yazırsa, o dərmanın tərkibində nə var? Onu xəstəyə deməlidir. Artıq onda xəstə də öz xəstəliyini də bilir və onun xəstəliyindən lazım olan hansı, məsələn, kaliumdursa kaliumu bilir. Farmakoloqun sözlərinə görə həkimin məsləhəti olmadan qətiyyən əvəz edici dərmanlar alınmamalıdır. Təzyiqi var, hipertoniyası var, baş ağrısı var, əsəbliyi var, yuxusu pozulursa, bu iki dərmandan maqnezium götürülməlidir, verilməlidir. Niyə? Çünki maqnezium baş beynimizi də sakitləşdirir, ürəyimizin içində sakitləşdirir, damarlarımızı da genətməklə təzyiqimizi aşağı salır. Amma o biri sakitləşdirir, yuxu gətirir. Təzyiqi isə maqnezium kimi aşağı sala bilməz. Məsələnin tibbi tərəfinə nəzər saldıqda isə cərrah Rəşad Mahmudov hesab edir ki, bu qabardılacaq bir problem deyil. Apteklərə getdiyimiz zaman aptekdə olanların dərman yerinə başqa bir dərmanı verməsi bu normal dünyada normal qəbul edilən bir yöntəmdir. Bu bugünə qədər də olur. Dərman əmtə nişanına görə deyil, onun tərkibinə görə təsir edir. Ona görə də əslində tibbi tərəfdən bunun heç bir əhəmiyyəti yoxdur. Rəşad Mahmudovun sözlərindən görə bu məsələdə psixoloji amillər də rol oynayır. Bəzən hiss eləmədən həkimlər, səhiyyətçiləri, insanlar, cəmiyyət arasında dolaşan fikirlərlə sanki əmtə nişanı dəyişdirildiyi zaman dərmanın təsirinin az olacağı kimi yanlış bir bilgi ortalıqda dolaşır. Bu da psixolojik təsirlə dərmanların təsirində yalançı nəticələrlə bizi üz-üzə qoyur. Qeyd edək ki, gələn ildən reseptlərdə dərmanların əmtəyi nişanları yox, təsir edici maddələrin adları yazılacaq.